Qərmən, bu sənədsiz evlərlə bağlıdır. Nə? Sənədsiz evlər. Hasan indi varmışsan yoxdur. Yox, ümumiyyətlə də dillə axımdır. Qərmən, bax bələdiyyələrdə, icra hakimiyyətlərdə deyir ki, torpaq xəritə çəkmə komitəsi xüsusi xəritəni hazırlayıb bizə göndərməlidir. Yoxşu. Bütün bələdiyyələr onu deyir, icra hakimiyyətlərdə. Torpaq xəritə çəkmə komitəsi xəritələri hazırlayıb göndərməlidir. Bu sənədsiz evlərlə bağlı. Kim nə deyir, mən bilmirəm. Real olan odur ki, sənədsiz evlər barədə bilirsiniz ki, ötənilərə. Ötən 2011-ci ildə, 2 il bundan qabaq. Cənab prezident tapşırıq verib, qeyri-qanuni tikililərlə bağlı. Ona uyğun da müvafiq qurumlar öz işlərini görüblər. Xəritə bizdə həmişə hazırdır. Yəni, lazım olan var. Əgər o qurumlar tərəfindən təslim edirsə, xəritə problemi yoxdur. Sizə hansı bələdiyyə deyir ki, bundan təkrar soruşur. Ya da mənim yanıma gəlir. Bəs siz təklif olaraq hansı bir təklif irəli sürə bilərsiniz ki, su proses tezləşir? Başqa nə sualım var? Başqa ilə odur sualım. Sağ olun. Sağ olun. Sağ olun, gəlir. Ağamlı bu xanım sizə... Mən də ATV TV kanalı.